E c'è da ridere anzi le cariche. Ne tur kerimlere. Yok pardon. Çünki həmin ərazidə danıqların altında insan səsi eşidildi və bütün əməkdaşlar ora cəlb olunublar. Böyük ehtimalla yaşadığı ehtimal edilir, çünki onun səsini eşitdilər Fövqəladə Hallar Nazirliyinin əməkdaşları. Lakin ehtimal edilir ki, ağır yaralanıb və hazırda ərazidə həm xilas edicilər, həm də təcili tibbi yardım stansiyaları əməkdaşları, həkimlər hazır vəziyyətdə gözləyirlər ki, yaralanı danıqlar altından çıxartsınlar və təcili olaraq xəstəxanaya apararaq ona ilkin tibbi yardım göstərsinlər. Bütün lazım avadanlıq, bütün texnika ərazidə hazır vəziyyətdə gözləyir. Və ümid edirik ki, tezliklə oradan çıxarılaraq xəstəxanaya çatdırılacaq və həyatının xilas edilməsi üçün bütün addımlar əlbəttə ki, atılacaq. Və bir daha qeyd eləmək istəyirəm, xatırlatmaq istəyirəm ki, gecə saat 2 radələrində düşmən tərəfindən cəbhə ərazisindən uzaqda yerləşən Azərbaycanın ən böyük şəhəri Gəncə şəhərinə raket atılıb və nəticədə də çox mənzilli yaşayış binası, hansı ki 30-dan çox mənzilin olduğu qeyd olunur həmin binada, yaşayış binası dağılaraq yararsız hala düşüb və dağıntılar altında çoxlu insanların qaldığı da qeyd edilir və son məlumata Prezidentin Köməkçisi Hikmət Hacıyevində paylaşım etdiyi məlumata əsas olaraq deyə bilərik ki, ölənlərin sayı artıq 7 nəfərdir və dağıntılar altında hələ də insanların qaldığı ehtimal edilir. Çünki gecə saatləri olub və gecə saatlarında da insanlar hamısı ehtimal olunur ki, hər kəs öz evində olub və ümumiyyətlə bu hadisədən xəbərsiz olublar. Və hazırda işlər davam etdirilir və görüntülərdən də gördüyünüz kimi cəsədin yaralının götürülməsi üçün hazır vəziyyətə gətirilirlər əməkdaşlar və xüsusi avadanlıq vasitəsilə onu təcili tibbi yardım avtomobilinə aparacaqlar. Artıq biz burdan görə bilirik, bilmiyorum, tamaşaçılarımız nə dərəcədə onu görə bilirlər.
artık onun oradan çıkarılması prosesi hayata geçirilir emektaşlar tarafından. Qeyd edeyim ki, düşmənin bu adımı, bu hərəkəti mülki əhalini atəşə tutduğu ilk deyil və 1949-cu il Cenevre konvensiyaları və onun əlavə müddəalarının eləcə də ötən gün imzalanan humanitar atəşkəs haqqında ötən gün elan olan humanitar atəşkəsin kobud şəkildə pozulmasıdır. Hazırda görüntüləri görürük və operatordan xahiş edirəm orta ölçüdə göstərsin ki, çünki çox yaxından göstərmək mümkün olmayacaq və üçün uyğun görüntülər deyil. Ağır yaralıdır vətəndaşımız və hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları onu xüsusi materialın üzərinə qoyaraq gördüyünüz kimi raket zərbələri nəticəsində dağılan binanın qalıqları altından yaralı vətəndaşımız çıxarılır və onun vəziyyətinin ağır olduğu bildirilir. Hətta qalıqlar altında vətəndaşların olduğu ehtimal edilir. Çıxarılan vətəndaşın vəziyyətinin də necə olduğu təbii ki, tam məlum deyil. Humanitar atəşkəs olmasına baxmayaraq, Ermənistanın bu addımları təbii ki, bütün beynəlxalq konvensiyalara ziddir. İlkin saatlarda dağlıqların əsas iri qabariti hissələrini ərazidən kənarlaşdırdı və hazırda yaralanan şəxs, dağlıqlar altından çıxarılan şəxs təcili tibbi yardım avtomobilinə doğru aparılır və onu xatırlatmaq istəyirəm ki, texnikanın iki müvəqqəti olaraq dayandırılmışdır, çünki əvvəlcədən səsləri gəlirdi və yalnız canlıqlıq və çalışıqlıq həssas bizə parıqlar bu ərazidəki çünki texnikanın təşəkkür edirik Sərvər sizə.